İlk önce bizim bölmemiz 11 oktyabrda döyüş əmri aldıq ve yollandıq döyüş əməliyyatları rayonuna. Bu kentler idi, 3 kent yanbayan kendi idi, Edilli, Axullu, bir de Ağbulaq kendi. Bu kentlerin işğaldan azad olunması, düşmandan temizlenmesi ve onun etrafında olan yüksəkliklerin elde olunması ve hemen erazinin müdafiə ve mühafizəsini təşkil etməkdir tapşırığımız. Xocavəndin bu üç kəndinin ve etraf yüksəkliyinin elde olunması tapşırığını yerine getirdikdən sonra ayın 16 tarixində Halkın Əliyevanlar tarafından tapşırıq geldi mənə. 4 qrupla birlikdə Füzuli rayon arasında strateji yüksəkliyi olan, yəni mühüm əhəmiyyətə malik olan 720 Məngənatan yüksəkliyinin elde saxlanılması, Tuğ və Füzuli yolu üzərində pusqunun qurulması, əks həmlə edən düşmənin həmləsinin qarşısına alınması tapşırığı verildi. Həmin yüksəlikdə bizim dost qüvvələr orada tərtibləmişdilər, artıq yüksəliyi əldə eləmişdilər. Amma düşmən o yüksəliyi istirdi təzədən bərpa eləsin. Çünki onlar üçün həmin ərazidə ən hakim yüksəlik, ən vacib yüksəlik idi ora. Düşmən bütün yəni, silahlarından istifadə edirdi ki, oranı əldə eləsin. Ona görə oranı tosbirdən, qradla, tankla, tank əliyinə idarə olunan, hətta tək adama, əskərə belə tank əliyinə idarə olunan raketlərlə vururdular ki, oranı tərk eləsin heyət. Her adım atanda bir o kadar torpağı düşmandan azad etmiş sayılır. Yani bunun özü bizim oradan geri çekilmemize hiçbir imkan vermez. Hiçbir ölür ya ama oradan geri çekilmeli anlayışı ona göre. Tabii ki yüksəliklər elde olunan zaman düşmənin əks hücumu bir neçə dəfə oldu. Çox sayda düşmən qüvvələrinin yaxınlaşması en büyük bize orada problem yaradan meselelerden biri de düşmən artilleriyasıydı. Karşı ərazi sıx meşəli olduğuna görə minamiyotların yerini tapmaq mümkün olmurdu, çətin olurdu.